Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Osmanlı imperiyası dövründə Erməni soyqırımı məsələsindən danışarkən Türkiyəni ittiham etməyə çalışmırdı. Bunu Birləşmiş Ştatların dövlət katibi Antony Blinken xarici jurnalistlərlə onlayn müsahibəsində deyib. Blinken bildirib ki, prezidentin soyqırımı ilə bağlı xatirə gününü qeyd etmək arzusu qurbanları yad etməkdən ibarətdir. Kimisə ittiham etmək niyyəti daşımır. Dövlət katibi əlavə edib ki, rəsmi Vaşinqton Türkiyəni və digər xarici müttəfiqlərini Rusiyadan gələcəkdə silah və hərbi texnika alışını dayandırmağa çağırır. Blinken əks halda tək tərəfli sanksiyaların tətbiq ediləcəyinə dair xəbərdarlıq edib. Ümid edirəm ki, Vaşinqton və Ankara S-400 məsələsində irəliyə doğru bir çıxış yolu tapacaq. S-400 ticarəti Rusiyaya gəlir-gətirir, onun təsir dairəsini genişləndirir, deyə Blinken vurğulayıb.